Kim mənim canlıma, kim mənim canlıma artıq əskil yazır, nöqtə atır, bu orucluğun günü onun heç nə demirəm, ev eşiği viran olsun, həyatı viran olsun. Də. Sizdən yaxşı əməl eləyən olmasa, Əziz pis əməl əzizi kimdirsə o ölsün. Bəli. Yaxşı eləyir, qarğış eləyir, hə, utanan Daşım ağır. Yaxşı eləyir. Niyə utanır? Deyən, bax, kimsəsiz də atıram, deyən. Getdim, davay. Niyə utanma? Utansın sənin əzizin. Zor eləyir. Amma Vallah. Axtarıb taparam sən, sən bilirsən də nə eləyərəm. Həyatdan silərəm səy. Əcəb eləyirəm. Kim nə mənim canlıma artıq əski nə yazırsa, heç nə demirəm. Bəli. Bax bu orucluğun gününə tapşırıram. Əziz ölsün. Bəli. Füzuli Əziz ölsün. Bax kim mənim canlıma artıq əski nə yazır? Kim mənim canlıma artıq əski nə yazır, nöqtə atır, bu orucluğun gündən istəmişəm, əzizi ölsün. Əzizi kimdirsə əzizi ölsün. Namusu ölsün. Eləməyin. Bax, belə bir adamın qarğışını almayın. Ürək xəstə adamdır, fuqara adamdır. Eləməyin. Kim mənim canlıma artıq əski nə yazırsa heç nə demirəm. Əzizi ölsün. Əzizi kimsə o ölsün. Füzuli, burada elə profillər var, profilin adı nöqtədir. Ha, çaşıb onları atarsan, onları atma. Olan adı nöqtədir. Profilin adı nöqtədir. Elə bilərsən nöqtə atır, yəni adı nöqtədir. Hə. Bax, görsən şərəfsiz, mərdimazardılar. Gəldilər, nə tər zibil qoydular, canına düşdü. Alçaq yığını. Neylə? Partlayırlar da, hamısı daşım düşüb başlarına, üzündən elə. Mənə bax, Füzuli, kimsəsiz həyatı səssiz atmışam, mənə indi istək atıb. Sevgim Allaha, necəsən qadana? Bu mərdimazarardır, qoy çıxsın, heç elələri bizə lazım deyil, sevgim Allaha. Allahın sevgisi üstündə olsun həmişə. Eləməyin də, nə olar ha, eləməyin, qurban olum, eləməyin. Gəlin bu silahı qoyaq yerə də, nə olar, bu ayda özümüzü yığışdıraq da, nə olar ha. Hə, bizə kəşfiyyatdan baxırlar, ya, əndən bəndən bizə baxırlar. Deyirlər, bunlar nədir, bir-birinin ətini yeyir. Kim mənim canlıma artıq əski mənim haqqımda yazırsa, mənə nöqtə atırsa, heç nə demirəm, ev eşiği yansın, bu orucluğun gününə tapşırıram. Bu TikTok platforması bir dənə bizim ölkədə pis mənada işlədirlər. O biri ölkələrə gedin, orada bir-birini deyirlər, gülürlər, söv. Bizdə də kim kimi pavarotda tutdu, söyür. Allah. Ha, olmaz, belə eləməyin. Bu qədər söyüşkar olmuyor. Başım düşüb də başlarına. Bəli. Ha, burada yazırlar. Bax, burada yazırlar. Duxları çatmaz, mənlə üzbə-üz gəlmə. Necə deyir, Ay Ceyhun, başına dönüm. Deyirsən, Ceyhun, Ceyko, deyirsən az qarğış elə. Neynəsin qardaş, yanır da içinə qədər yanır. Neynəməlidir? Neynəməlidir? Deyir, mənə nöqtə atırsan. Mən buradan canlımdan mən deyirəm, canlı məndir. Şəxsi özümə aiddir, açmışam. Mən canlıma kim artıq əski nə yazırsa, bu orucluğun günü evində heç nə demirəm, hüzür qismət eləsin, əziz ölsün və salam. Kim mənim canlıma nöqtə atırsa, artıq əski mənə qarşı nə yazırsa, heç nə demirəm, əziz kimdirsə, qabağında ha, qana bələnsin, əzizinin qanın yalasın. Eləməyin, eləməyin, elə şeylər eləməyin. Əcəb də eləyirəm, əlimin içindən gəlir də deyirəm. Qurtardı getdi. Eləməyin, eləməyin. Kim mənim canlıma artıq əski yazır, artıq əski nə yazır, nöqtə atır, əzizi kimdirsə qanına bələnsin, əzizinin qanın yalasın. Füzuli, özün hissləndimə, ailə yazıb ki, ürəyini tutacaq, özün hissləndimə, özün hissləndimə, konçinin adamlar. Taparam, taparam, mən oğlan bax taparam, cıraram ha. Bax, bu yekəllərimə bax, bax bir dəfə yapışaram, bax belə ulğumundan, səni bax bir dənə sıxıb buraxaram. Tülkü kimi gəlib burada yazıb qaçırlar, tülkü kimi burada yazıb qaçırlar. Duxu çatırsa, duxu çatırsa. Füzulinin, bax Füzulinin belə üzünü görməyəsən. Füzulinin bu üzünü görməyəsən. Ha, bax, dırnaqlarımı keçirdim, xıttə üzərəm yerindən. Eləmə, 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 yazıqdır, eləmə. Onlar bədbəxt insanlardır, Füzuli, özün hissləndimə. Onlar sənə ravlı insanlar deyil, onlar sənə tayin düşün deyil. Konçinin adamlardır, mışlardır, burada yığılıblar, monitorun dalında söyürlər. Adam monitorun dalında dili çıxırdı, ancaq belə şəxsi üzbə-üz gəlsin, and olsun Allaha. Qatlayıb qoyaram ayağımın altına. Bəli, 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 bəli qardaş. Füzuli mülayim adamdır. Bu qədər özündən çıxartmayın qardaş. Füzulini ki bu həddə gətirmisiniz, vallah sizə halal olsun da. Nə deyim? Dırnaq arası halal olsun ha. Ha bu cür insan niyə özündən çıxardırsınız ha? Mən Fuqara sakit. adamdır, yazıq ona. Mən sakit insanam. Dəymə mənə, dəymim sənə. Mən Döymə sakitlik taxta qapımı, döyməyim dəmir qapımı. Bəli. Dəymə mənə, dəymim sənə. Mənə dəyərsən, xıttəgü yerindən qopardaram bax belə. Bax gör nə qədər mərdim azar Yekə əllərim var, ya, bax yargısız yekə ki, əllərim. Bax bu 800-dən əllərimdən çox canlıda. Mənim, bax bu əllərimdən sizin mənim əlimdən heç kəs ala bilməz. Bəli, Paramparça. bax 800-dən çox adam var idi. Gör nə qədər mərdim azar şərəfsiz adamsız gəldiniz, canını saldınız, getdiniz. Gör nə qədər, nə bilim ya, siz, mən nə deyim, Slavarımda çox sözləri var. Prosta canlı yayınlıq deyil, deyərəm spama düşərəm. Slavarımda bizə nə qədər söz. Prosta mən də, Deyə mən də sən bilmirəm. söz deyim qardaşım. Bomba bomba qar yağır. Ay, Yəni mən də burada yəni ki canlıdan yaxşı insanlarımız var, ağsaqqallarımız var. Özün qanı var Ağsaqqallarımız mənə. var. Prosta mən öz mənliyimi həmişə qoruyan adam olmuşam. Görün məni nə qədər şeyə gətirirlər ki. Yəni mən də bir şey özümü Sofiya, idarə sənə də Userinə bir yerdə qanı var bədənində. Bir şey ki, bir adamın ki, adı Userdir, nə gözləyirsən hə ondan? O Ursi, Adı bəlli Ursi gör, olmayan. Ursikdir. Trusikdir, bəli, bəli, trusik, trusik. Valla. Ay senin dilimə qurban olum. Valla o Ursidir, Ursidir bilməm. Səbuhi, gör nə deyirəm, Səbuhi Əliyev, inan oğlanlığıma deyirəm, mən ona qaz vermirəm. Füzulinin olub ağlı başında. Prosta adamı yandırıb tökməyin, o da söyməsin. Yox, mən deyirəm, mən canlı, baba mən oxuya bilmirəm. Bax burdan deyirəm də. Mən oxuya bilmirəm. Ayıb deyir ki, oxumamaq. Oxuya bilmirəm. Əlbəttə. Savadım yoxdur, sus. Savadım yoxdur. Mən canlıma kim mənim haqqımda pis yazır, mənim canlıma nöqtə atır, heç nə demirəm, əzzi ölsün. Bəs salam. Bunu istəyirdiniz, bunu istəyirdiniz indi. Bəsdirin də, yaxşı da, belə şeylər eləməyin, Bıraq ayıbdır da, olsun, nə olar? bıraq olsun. Canlı açmışam. Kiminsə dalıcan danışmıram, babal yumuram. Heç kəsin də işim yoxdur. Canlıma nöqtə Sağ ol, sağ ol, atmır. sağ ol. Canlıma nöqtə atmır, pis-pis yazmır, mən də demim. Vəssalam, deyirəm, əcəb eləyirəm. Arxasında da dururam. Həmişə də sözümü deyib, arxasında duran oğlanam. Bax, duran oğlan. Bəli. Üzərəm. Bax, Baba, bir də bu onu yekə, buradan bu yekə dırnaqlarım var, amma bu pəncə əllərim var ha. Bax, bu əlimdən, tək əlimdən, sizin mənim əlimdən heç kəs ala bilməz. Paramparça eləyərəm. Çaşma o. Bəli, bəli, bəli. Bir də bax buradan bir dənə çağırış eləyirəm. Bax buradan bunu demək Ağıllı istəyirəm ol, ki, ağıllı. bəli. Buradan bəzilərinə demək istəyirəm ki, elə bilməyin ki, fake səhifə ilə gəlmisiniz, tapılmayasınız. Bu yaxınlarda mənim şəklimi yayan bic bala, sən növbən sənindir, sən tapılasan, bax sənə deyirəm. Mənim şəkillərimi sil. Sən tapılasan, özə pis tapılasan. Mən də şəkillərimlə paylaşıbdı yönsüzən. Eybi yoxdur. Demə, adın çəkmə, bilirəm. Mən o gün canlı da qabağıma çıxdı, nənə bala danışırdılar. Dəymə Çəkmə, tapacam. adların çəkmə. Tapılacaq, Tapacam. onlar tapılacaq. Tapacam, and olsun Allaha. Onlar gecəni evində Tapacam, yatmaq ağacda. istəmirlər də, darıxıblar. Zona getmək istəyirlər. Ay sağ ol, tapacam. Dəymə. Qardaşım, o ağ ağlanlar Ay, gəlir, nə yazırlar onlar? Demə Bilirəm, bəlkə. yazıb ki, yo, yo, pis yazmayıb, narahat olma Füzuli, pis yazmayıb. Hı. Nə yazsalar Dünya, qardaşım. dünya, Füzulinin qeyrəti həmişə üstündədir qardaşım. Nə deyir ki o? Deyir qeyrət boğdu Füzulini. Yəni o onu da demək istəyir ki, Füzulinin hər zaman Füzulinin qeyrəti. həmişə qeyriyyəti var, namusu da var. Füzuli həmişə qeyriyyət namus üzrə baş kəsər, qan içər. Bildin? Bəli, Sən bəli. qeyriyyətin namusun yoxdur ki, bilmirəm indi arvadsan, kişisən, sənin qeyriyyətin namusun yoxdur ki, gəlib mənim telefonumda qeyriyyətdən danışırsan. Sən get öz qeyriyyətindən danış. Çöndəluğa bax. Bəli, bəli. Yunus gözün yaşını axıtma. Yunus, nə olub bu qədər göz yaşı axıdırsan? Sən öz dalına bax. Kişi sənə bu qədər ağlama. Öz qeyriyyətindən, namusundan danış. Sonra gələrsən mənim canlıma. Eşitdin? Özün əsəbləşdin. Bir dəqiqə ürəyini tutacaq, özün əsəbləşdin. Bomba kompot. Bəsdir, Qardaş, bəsdir. var ya. Belə şeylər yazmayın. Qardaşım. Eləmi? Ay qardaşım. Aycan, aycan, aycan. Belə-belə qar Yağır yağır. ora. Qar Nə yağır. deyirsən? Hə, Allah. burada elə bir yazdı. Burada elə bir yazdı. Yo, yo, qar Burada yağır. elə bir yazdı. Maşından üstə Şey, rayonla bura bir deyil ha. Yerdə qalıb bu qar. Yerdə var. Yerdə Hey, qalıb, maşından üstə yerdə. qaldı, hə. Oy. Hə, yadınıza düşür, uşaq vaxtı nətər sevinir deyə. Qar yağanda yadıma gəlir ha. Hə. Mən sevinirəm ey ki, iş olmayacaq. Gel qol çəkib yat. Hə, deyirəm gözəl, necə zor olar, 12 ay dövlət bizə maaş verə, işləməyək. Oy bilə. Demə də adama ləzzət. Hə, Azərbaycan hələ elə inkişaf eləməyinə çox var. Hə. Hə, pəncərədən çölə baxıram. Ay amma maşına. Kimdir mənə ağlamaq? Mən sənə bir şey deyim, Füzuli. Azərbaycan büdcəsində o qədər pul var ki, hamı evindən çölə çıxmadan otursun evində, hər yer maaş düşür. Prosta vermirlər, bizə vermirlər. Əş, neynək? Elə bu gün bizə min şükür olsun, o niyə desin də gəl. Ay, Amma nəyə şükür, şükür eləməz günümüzdə. Bizim haqqımızı yeyirlər. Qardaşım, deyirlər uşaq pulu olacaq, Buyur. uşaq pulu olacaq. Amma uşaq pulu qalxmadı. Ey. Ay, yox, onlarda uşaq pulu verən şey var, ürək var. Hələ əlimizdən almasınlar, əlimizə verməkləri qalsın özlərinə. Vallahi. Bu göy profil. Əlimizdəki ovcumuzdakını almasınlar. Onda mənə bu ağlamaq. Qaliyə işdirəm. Şey, bu ağlayır, Yunus bayaqdan gözünü işəməyin, gözlərin sözü olmasın, gözünü işəməyin axıdır. Görün nə demək istəyir. Nədir ki, onun fikri nədir görəsən? Ağlayır, indi görsən öz aləmində lağ eləyir. Mənə? Hə, qoy bu şeyini də rədd edeyim bir dənə. Nöqtə vursun. Adı nədir? O, mən ağlamaq atanın adı nədir? Yunusdur, Yunus, Yunus. Yunus? Dəsmal çıxardıb bayaqdan ağlayır. Hə, Yunus. Arvad Yunus. Hə, indi də güldü bax. Füzuli çox blok atma qadası, canlı düşür. At səssizə, ancaq səssizə at. Ancaq səssizə. Heç kimə blok atma. A, nəmiş deyəsən qoşulmaq istəyir. Kim? Sevgim Allaha necəsən? Haycan Qaliyə, haycan işdirəm ürəyim. Nəmişi qoşaq Füzuli. Kimdir ki o? Bizlə danışıb o. Nəmiş, hə, Svoyska qızdır, öz adamımızdır, bizim adamlardandır. Qoş. O yetim qızdır. O ifriti o gün gəldi, nə qədər elədim, qoşulmadı. Nəmiş gəl, nəmiş. Qoş, qoş, salam, salam, salam. Nəmiş gəl. Salam Aygün, salam. Axşamınız xeyir. Axşamın xeyir, nəmiş, nətərsən ürəyim? Füzuli qardaşı. Ay canım. Əlinlə belə eləyir səni. Öldü bir gülməkdən. Ay, Hadi neynəsin nəmiş, yanır tökülür də, neynəsin? Onu o Gözəlləşirsən. qədər heyl... Bəri baxın, bəri bax, hey. Şabanın bir kinosu var, hey, sərt mülayim. Bax, Füzuli ona döndü. Füzulini o qədər mülayim görüblər, qızışmışlar. İndi görürlər sərt üzün. Maşallah Füzuli gözəlləşib tüt tüt gözləri. Maşallah de, yaz, maşallah de. Maşallah de. Rəngi, ay Füzuli, o gün şey, TikTokda bir qabağıma çıxdı. Sənin o keçən sezonda verilişdə olan epizod. Füzuli, nə tər arıqsan orada Füzuli. Sümüklərin görsənir bədənin canı. Əməlli başlı arıqsan orada. Füzuli, o demək deyil adam. Ola bilər ki, insan yemək, içmək yerində olar, amma dərd çəkməkdən adam arıqlaya bilər. Sən çox korluq çəkdin. Çox korluq çəkdin. Əsəb səni arıqlatdı, stres, əsəb. Özü sən məni kimi, sən məni kimi deyirsən, mən arsızam. Sən içinə vurursan deyə də olsa. Mən bu günə qoyan əsəbdir. Əsəb. Əsəb, bəli, konişnə. Allah haqqı, mən beynim üçün fani dünya gülür. Mən heç tanımıram ki. Aygün gülürsən, nə edirsən Aygün, smaylik atmısan, bu nə smaylikdir Aygün? Ay Qalya, Sovet deyib durmursan, nə deyirsən bala? Qalya Rus adı, de özdə. Yağın üçün. Sağ ol, qurban olaram, fani dünya. Mənə direktdə yazan fani dünyası. Ay Füzuli, bu sevgim Allaha deyir ki, qarı göstər. İndi də yazıb ki, küsürəm. Daha öncə bayaqdan yazıb ki, qarı göstər. Qarı göstərim. Hə, bizim adamdır. O sevgim Allaha bizim adamdır. O da mənim gözlərim üstə. Hə, gözlərim görsün. Bir dəqiqə mən sizə ürəklərim, canlarım, sizə qar göstərəcəm. Baba, baba, qoy çıxın belə gələ. Bax, görürsün. Hə, don deyil qağa. Görürsünüz. Hə, hə, oy, qar var, hə, qar var. Hə, bax Qarabağ. Bax, Qara bax, görürsüz? qara. Gör necə yağıb. Düşsən həyətə məni də çağır. Hə, qarlayır. Füzuli, qarlamaq yaxşıdır da xəstəliyin qabağını alır. Bəs nə? Çox xəstəliklər ölür də, qardaşım. Bəli, bəli. Sevgim Allaha gördün ürəyim. Sən xətirvə mən. Bayaqdan oxuyuram sən yazıb. Prosta dedim bir də Füzuli göstərməz. Da gördüm küsürsən ona görə dedim. Ha, nə dedim, niyə göstərmir? Hə, qarlayır, qarlayır. Qarlayır, Qarlayır, qarlayır. qarlayır. Bu adını bilmirəm, profildə maskalı şəkili var. Qarlayır. Sağ ol sevgim Qarlayır. Allaha, sən bizim adamsan. Qarlayır. ha. Ay Qaliyə, mənim adımı əzbərləm, sən quzu. Ora Qəbələdir, Aygün Qəbələ. Hə, Qəbələdədir Ümid. TikToker Ümid. İkinci mərtəbə olar çox güman ki. Yedək hesabım. A bu yedək hesabım mənə tanış gəlir. Gülür indi. Xanım çıxdı. Hə, nəmiş çıxdı, hə. Niyə çıxdı? Dəstək olaq, dəstək olaq. Füzuli qardaşımızın kartına da dəstək olaq, ekrana da dəstək olaq, xahiş edirəm. Canlımıza qoy. Yaxşılar da gəlsin, canlımız qalxsın. İndi bax canlı